Elden. Hakkımız yoktur el değmeye. El değmeye hakkımız yoktur. Aralıdır o. Dustağı çevirmirəm, ben qıraqdan durmuşam. Durun qıraqdan nə qədər çəkdirsən? İşimizi öyrətməyəsin. Sən neftal aldırsan. Cəmi 5 nəfər içəri buraxıldı. Ondan sonra heç bir izahat vermədən qapını bağladılar və indi məlum olur ki, proses gedir. Vəkillərlə əlaqə saxladıq. Vəkillər dedi artıq zal yarıya dək doluydu. Buna baxmayaraq hələ də bir 15 şey qədər yer var boş. Bütün bunlara rəğmən prosesi izləmək istəyənləri buraxdılar. Bu artıq ənənəvi hal alır. Bizə də çəkir girmir. İcazə verin də. Onsuz o girə izahla girə bilməyəcək ki. 5 nəfər buraxdınız içəri. Zal doluydu da. Söylə çıxarkən açıq müstəqil. Hər bir Kız uşağıdır, kaldır kapının arasında. Buyurun. Onlar başka şey geldi. Ha necə olur, aynesini saxlayırsınız orada? Aynes həmişə gərəksiz vicdanlıdır və ona görə qoyur. Qapını basmayın. Basmayın qapını. Bizim çəkiliş eləmək hüququmuz var orada.